Bizim əlbəttə ki, həm musiqi sifarişlərimiz var, həm də bir sağlıq qeyd eləmək istəyərdim. Bayaqları mən... Mən biraz bundan əvvəl Kərbəlayı başda olmaqla bütün atalarımıza can sağlığı arzuladım. Burada çox insanlar atadır, çox insanlar babadır. Allah hamıza can sağlığı versin. Amma bir sağlıq da qeyd eləmək istəyərdim ki, istər 80-90 yaşında bir axsaqqal kişi olsun, istər ağ birçək bir ana olsun, istər bir günlük körpə bir uşaq. Bizim hər birimizi dünyaya ana gətirib. Qoy bütün analarımız var olsunlar. Bütün analarımız həyatda evlad toyu görsünlər. Və onların da şəninə bir söz deyək, sonra isə... Xalid qardaşımızın bir sifarişi var, onu ifa eləsin. Sonra sən nə sifariş götürürsən cəmaatdan gözümüz üstə. Ana sözü deyəndə baş əyir bütün bəşər. Allahın adı ilə üzümüzə açılır səhər. Anadan xeyir dua alıb edirik səfər. Anasız bir günümüz olmasın bizim. Kim deyir sevməyirər naxələf evladı yana? Necə sevmir ki, çəkir min əzabı dərdi ana. 9 ay zülmü qaranlıqda yedirdir balanı. Gətirir qüssə kədər, qəm gecə gündüz ananı. Bəzən Əzrail udur ya balanı ya ananı. Bu əzabla həyata bəxş edir evladı ana. Kim deyir sevməyirər naxələf evladı yana. Yatmayır sübhə qədər, hazır edir çay gecələr. Oyadır körpə onu görünə qədər say gecələr. O edir körpəsinə laylay gecələr. Gəzdirir əlləri üstə bu böyük adı ana. Kim deyir sevməyirər naxələf evladı yana. Sevsə də sevməsə də lazımdır can deməyin. Hələ bundan savayı canımı qurban deməyin. Məni insan eləyib, bəs ona əhsən deməyin. Yetirib xəlqim üçün, Molla Məmməd tək üstadı ana. Kim deyir sevməyirər naxələf evladı yana. Hər bir ana dünyaya evlad gətirən gündən min arzu, min istək, min diləklə evladının toy ziyafətini gözləyir. Mən bütün analarımıza can sağlığı arzulayıram, bütün analarımız həyatda evlad toy görsünlər. Və bugün də qardaşlarımız bir xahiş ediblər ki, Şirvan şikəstəsi idi. Onu ifa eləyək onların şəhəninə, sonra sifarişlərim var, onları da ardıcıllıqla yerinə yetirərik inşallah. Buyur, Xalil. Gözəlim, səndə olan cazibələr Kimdə vardır gözəlim, səndə olan cazibələr Sənə dünyada məgər, aşıq olan da qəm elər Bəsdir, öldürməyəcəksən gözəlin dünyanı Bəsdir öldürməyəcəksən gözəlin dünyanı Hər üzü göyçək olanda bu qədər çəmxə meydər Naz qəmzə yerüşün çox baxşın aləmdür Allah can sağ olsun Allah'a emanet olun.
Mehir salmışam axı, mehir salmışam axı.
dolanmayım, başına dolanmayım, halen bulanır göz kalası dağlar.
Mən bu günləri bütün qonşulara can sağlığı arzulayıram. Hamınız bilirsiniz ki, yaşlı insanlara qonşu deyirlər, cavanlara məhlə uşağı. Məhlə uşaqları. Aramızda evli varsa evlat doyu görsün. Amma əksəriyyət subaysız. Sizin üçün olsun. Bir nəfər də aramızdan bir gün sabah əskərliyə gedəcək. Adil. Aldın. Sağ salamat gedib gələsən. Vətənin keşiyində durasan. Və əlbəttə ki, mən bayaq da qeyd elədim ki, bütün əskər balalarımız sağ salamat gəlsinlər. Onlar üçün toy ziyafəti bura. Sizi rəqsə dəvət eləmək istəyirəm. Dostluq məhlədən başlayır. Əvvəlcə məhləyə çıxırsan, məhlə uşaqları ilə dostluq eləyirsən. Dostluğumuz əbədi olsun, daimi olsun, möhkəm olsun. Bir-birimizin toyunda oynayasınız. Təbrik eləyirsiniz? Yox. Bakılı balasıyam, sizin şərəfinizə bunu ifa eləyək. Buyurun, əksəriyyət subaylarsınız, toyumuzda oynayasınız. Məhlə uşaqlarının şərəfinə.
Elican istəyir qardaşımız. Ya Qoçəli, ya Elican. Razılaşaq. Ha maşallah. Qoçəli. Gel de bir daha.
daha. Sahib qardaşımıza.
can. Eşkinin oduna gizli yanmışam. Eşkinin oduna gizli yanmışam. Artık bahar değil, karlı bir kışam. Peşiman olsam da aktarma beni. Peşiman olsam da aktarma beni. Aktarma beni. Aktarma beni. Aktarma beni. Aktarma beni. Peşiman olsam da aktarma beni. Oy oy yapsam da aktarma beni. Peşiman olsam da aktarma beni. Oğlanım yapsam da aktarmam beni. Eşk olsun sahibi kardeşimiz. Nevelerin toyunda inşallah. Allah razı olsun. Allah mübarek etsin. Gül yarım, gül yarım, aziz yar, gül yarım, gül
Olmuşum məsti xumar, yenə gözlərimiz axır, yenə gözlərimiz axır, yenə gözlərimiz axır. Əncə gök gurultayır, göydə yıldırım çaxır, göydə yıldırım çaxır.
yaşam divanda daşam. Sözlerimi diyem minem yoldaşam. Gidirem ben ahbap derdime zare. Niye oldum bu dünyada yaman rey. Hanı kardeş, hanı yoldaş dünyada. Hakim eslə işləmir. Ağrı dağı kim istəyib, yaxına gəlsin. Ağrı dağın ətəyində uçan güvercin olsa. Ağrı dağın ətəyində uçan güvercin olsa. Türkü yolcam dillərdə
Thank you.
yar gəlir. Gəlməyəsən gözən gəlir. Hər çiçəksən sar gəlir. Ən son ənsən gözən Oh.